Vaxtınız xeyir əziz izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Öncədən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Bəli, orada hansısa icra başçısı bir ağadır, xandır, istədiyini elə bilər, insanları qul kimi işlədə bilər, insanlar da buna dözməlidirlər. Deyirəm ki, verin bu məlumatı, göndərin məktubları. İndi Prezident Administrasiyasında tam başqa bir vəziyyət var. Salam əziz izləyicilər, İnform Xəbər TV-yə Göranboy rayon sakinlərinin bir çox müraciətləri daxil olmuş. Bu müraciətlərin arasında bizim Azərbaycanımızın fəxirləri olan, başımızın tacları olan, şəhidlərimizin adını daşıyan küçələr mövcuddur ki, bu küçələrdən də biri Göranboy rayonunda Nəsrəddin Əliyev adına olan küçədir. Demək olar ki, kadrlardan da görünür ki, bu küçə heç də şəhid adı daşıyan küçələr siyasində deyil, onun üçün deyil kəlməsini işlədirik ki, yəni şəhidimizə olan hörmət bu dərəcədə vurğulanmır. Bu küçədə bizə çatan məlumatlara görə, bu küçədə işıq, qaz, su və bir çox təchizatlar yox dərəcəsindədir. Yollar asfalt örtüyündən mərhumdur və sağ kənarda göstərilən işıq dirəkləri isə feodalizm devrindən qalan ağaclardan, nəzik çubuq budaqlarından hazırlanmış bir dirəklərin üzərində olan naqillərin üzərində gedir. Bəs görəsən, adiyyəti qurumlar icra hakimiyyəti strukturunda doğrudanmı Məhərrəm Quliyevin tapşırıqlarına biganə yanaşaraq belə şəhid adını daşıyan küçələrə biganə hərəkətlər edirlər? Biz ümid edirik ki, bu çəkilişimizdən sonra cənab başçı öz strukturuna gözəl bir tapşırıqlar verəcək və bu şəhidin adını daşıyan küçə əvvəlkindən də artıq öz nüfuzunu, öz hörmətini qaytarmaqda. Hörmət deyəndə yerli sakinlər arasında olan hörmətini qazanmaqda israrlı sayılacaqdır. Mövzu diqqətimizdədir. Mövzuyə yenidən qayıdacaq. Qarşı tərəfin mövqelərini dinləməyə və dərc etməyə hazırım.